düşünürük ki, yay qonaq sayına baxsaq, pozitiv şəkildə deyə bilərik ki, qış üçündə gözləntilərimiz keçən ilə nisbətən %40 artım çərçivəsindədir. Qış turizminə göstərilən diqqət daxili idmanı və digər qış idmanı növlərinin inkişafı üçün də imkanlar yaradır. Artıq yeni xizək yollarının yaradılması gündəmdədir. Növbəti mərhələdə Böyük Qafqazın Tufandağ silsiləsindəki zirvələrdən birinə kanat yolu çəkilməsi də planlaşdırılır. Ötən ilə müqayisədə bu il çalışılır ki, daha yeniliklər olsun. Çünki turistlər Bəbələdə gəldikdə yaxşı istirahat etsinlər və məmnun olaraq ayrılsınlar. Yaz-yay mövsümündə 20 mindən çox qonaq qarşılayan Zaqatalada da qış turizminin inkişafı planlaşdırılır. Rayonda fəaliyyət göstərən istirahət mərkəzlərinin xidmət səviyyəsi artırılır, qiymətlər aşağı salınır. Həm otel olaraq, həm də restoran olaraq biz bütün müştəriləri qarşılamağa hazırıq. Oteldə otel qiymətlərimiz çox münasibdir, yəni hər bir kəsin razı qalacağı qiymətlərdir. Keyfli beçədi, milli yeməyimiz olan sühürlüdür. Qış mövsümündə çox sifariş olunur. Kebablardan Koroğlu kebabıdır, Çoban xan kebablarıdır. Bunlar da çox restoranlarda verilmir. Bizdə bunların hamısı təqdim olunur. Azərbaycan dağ xizək turizmi üzrə MDB ölkələrinin reytingində ilk onluqdadır. Qusar və Qəbələdə yerləşən turizm istirahət kompleksləri müvafiq olaraq 2 və 8-ci yerdə qərarlaşıb. İqlimi və təbii şəraiti onu deməyə əsas verir ki, ölkənin əksər dağlıq ərazilərində qış turizmini inkişaf etdirmək üçün mövcud şərait var. Sadəcə bu istiqamətdə müəyyən addımlar atılmalıdır. Sevda Rəsulqızı, Vüsalə Cərçiyeva, İlham Əhmədov, Zaqatala, Qəbələ.